Masallıda yaşayış evlərinin birindən 1150 manat dəyərində məişət əşyalarının oğurlanması ilə bağlı polisə məlumat daxil olub. Əməliyyat axtarış tədbirləri nəticəsində faktı törətməkdə şübhəli bilinən Çaxırlı kənd sakinləri saxlanılıb. Məlum olub ki, onlar həmin kənddə yerləşən daha bir neçə yaşayış evindən oğurluq ediblər. Həmin şəxslər əsasən yaşayış olmayan evləri seçərək 2 gecədə 8 evdən məişət əşyalarını oğurlayıblar. Müxtəlif ünvanlarda və satıblar. Hazırda polis onların digər bu kimi əməllərinin olub-olmadığını araşdırır. Bilirdik ki, hansı evlərdə yaşayış yoxdur. Oraq planlaşdırdıq ki, saat 1-də başlayırıq görmək. Saat 4-dən edər, 5-ə qədər. Ora girdik, hətirib aparıb satırdıq. Sonra 3 gündən sonra 4 gün özünü ayırdıq. 3 dənə evə gedik, girdik. 3 dənə 4 dənə evə gedik, girdik. Yenə orada, yəni biz istədiyimiz şeyi götürüb çıxırdıq. Hər üçü Masallı rayon Çağırlı kənd sakinlər Masallı rayon məhkəməsinin qərarı ilə 3 ay müddətinə həbs qəti imkan tədbiri seçilmişdir. Faktlarla bağlı tərəfimdən zəruri istintaq hərəkətləri həyata keçirilir.